علي فصاحة علي بلاغة علي كرامة مولا. اولا مقامات معنوی فاطمه زهرا خانم مسلمان و انقلابچی قادنلارla görüşdə çıxışdan 8 dekabr 1993-cü il Keyhan qəzeti. Qadınların yüksək elmi səviyyələrdə ixtisasa yiyələnməsi. Ölkədə dəyərli alim və mütəxəssis qadınların olması. Allaha həmd olsun ki, çox görkəmli xanımlarımız var. Mənim doğrudan da həmişə xatırladıqda həm Allaha şükür elədiyim, həm də ona səbəb olan şəxslərə dua elədiyim məsələlərdən biri bu xanımların varlığıdır. Allaha həmd olsun ki, belə alim və mütəxəssis qadınların sayı bugün çoxdur. Bəzilərini yaxından tanıyıram, bəzilərini isə yox. Amma bilirəm ki, var. İndi söhbət bunların barəsində deyil. Desinlər ki, bunların ixtisasları azdır. Xeyr, çoxları öz peşələrində yüksək ixtisas hədlərindədir. Mən bir dəfə dedim ki, bu qadınlar təkcə qadınlara məxsus fənlərin dalınca getməsinlər. Bu da var. Bizim kişi diş həkimlərinə, ürək həkimlərinə, mədə bağırsaq həkimlərinə, ortopedist və göz həkimlərinə hər bir yerdə ehtiyacımız olduğu kimi, bu işlərdə qadınlara da ehtiyacımız var. Fərqi yoxdur. Tibbi şəriət meyyarları ilə uyğunlaşdırma qrupunun üzvləri ilə görüşdə çıxışdan. 7 noyabr 1995-ci il Keyhan qəzeti. Mömin qadınların ən yüksək elmi dərəcədə olması İslam quruluşunun fəxri. Universitetdə ən yaxşı elmləri tədris edən və ən yüksək elmi dərəcələr alan mömin və hizbullahçı qız və qadınlar, eləcə də İranın yaxın gələcəkdə fiqdə, fəlsəfədə və digər sahələrdə yüksək elmi dərəcələr alacaq çox gənc qadınları İslam quruluşunun fəxirlərindən sayılırlar. Şəfqət bacıları və mədəni qurumların işçiləri ilə görüşdə çıxışdan 13 oktyabr 1994-cü il İslam Cümhuriyyəti qəzeti. Universitetlərdə yüksək dərəcələrin əldə edilməsi. Bizim qadınlarımız universitetlərdə elm öyrənərkən yüksək dərəcələr əldə etdikdə, yaxud ümum respublika konkurslarında müxtəlif fənlərdə birinci və ikinci yeri tutduqda, İslam Respublikası başucu olur və fəxr edir. Ölkə qadınları ilə görüşdə çıxışdan 16 dekabr 1992-ci il İslam Cümhuriyyəti qəzeti. Parlaq istedadların yetişdirilməsi. Xülasə budur ki, parlaq istedadların yetişdirilməsi bizim məqsədlərimizin biri olmalıdır. Bununla qadınların düşüncə səviyyəsini yüksək həddə çatdırmalıyıq. Düşünürəm ki, bütün elmi fənlərdə və incəsənət sahələrində əgər kütləni yamaca çatdırmaq istəsək, gərək zirvədə nümunələr olsun, yoxsa mümkün olmayacaq. Yəni, yola çıxmaq istəyənləri həvəsləndirmək üçün hamının imkanından xaric olan dəyərli nümunələr olmalıdır. Sözsüz ki, hamı o zirvəyə çatmayacaq. Çoxları yamacda dayanacaqlar. Əz Zəhra Universitetinin məsul şəxsləri ilə görüşdə çıxışdan 15 oktyabr 1992-ci il İslam quruluşunda böyük qadınların yetişməsi. İndiyə qədər İslamın ağuşunda böyük alim qadınlar yetişmişlər. Bugün bizim cəmiyyətimizdə mütəxəssis, alim, həkim, tədqiqatçı və incəsənət xadimi olan qadınlar çoxdur. Onların bir çoxu dəyər yaradan düşüncə sahibi, siyasət, icra və qanunvericilik sahəsində fəal iştirak edən insanlardır. Xalqın müxtəlif təbəqələri və felçerlərlə görüşdə çıxışdan 13 noyabr 1991-ci il İslam Cümhuriyyəti qəzeti. Qadınların alim olması. Elm çox əziz bir şeydir.
Mən bizim cəmiyyətimizdə qadınların bütün fənlərdə alim olmasının tərəfdarıyam. Əlbəttə, ötən il yaxud ondan qabaqki il keçirilən iclasda mən tibb fənnini əsas göstərdim. Ona görə ki, həkimlik bizim aktual və təcili zərurətimizdir. Lakin əslində qadınlar bütün fənlərdə öz yüksək istedadlarını işlətməlidir.